cemaat da bura yığışmaqda məqsədimiz odur ki, haqqımızı tələb edirik. Gedib yol kəsmirik. Haqqımız nədirsə onu bizə düzgün eləsinlər, versinlər. Kanalımıza müraciət edən Bərdə rayonu Qaradırnaq kənd sakinləri bildirirlər ki, onların mal qarasını otarmaq üçün istifadə etdikləri 104 hektar örüş sahələrinin sadəcə 63 hektarı başçı tərəfindən onlara verilib. Sakinlər əlavə edir ki, 63 hektar torpaq sahəsi örüş üçün olduqca kiçik sahədir və gəlirini malqaradan götürən insanlar üçün torpağın olması əsas şərtdir. Bura yığışmaqda məqsədimiz birdir. Bunu hamımız bilirik. Örüşümüz istəyirik. Bizim islahata qədər, islahatda göstərilib ki, xəritələrdə 104 hektar örüş sahəsi var. Ondan biz 63-ünü hal-hazırda istifadə edirik. Qalan 41-i kimlərsə icariyə verib, kimin vasitəsindənsə vəzifədə olanlar öz səlahiyyətlərindən istifadə ediblər, sənətləşdiriblər, sənətləşdirməyən sahələr də var, hansı yolundansa götürüblər. İndi camiatı buraxmırlar. İndi bir dənə başladılar, bax buranı göstərdim. Bax bu fermiyə qədər gördüyünüz isə, əgər indi o kamerada görünəcəksə, o fermanın düz ətəyindən yönü belə hamısı bizim dədə-baba örüşlərimiz olubdur. Bu örüşləri bizdən aldılar, dedilər ki, bu Hacılar Bələdiyyəsində görülübdür. İndi bizim hamımızın ümumi bir dərdimiz var, örüş istəyirik. Ayrı məqsədimiz yoxdur. İcra başçısının qəbulunda olmuşuq, o da bizə deyir ki, o torpağı götürənlər gedin məhkəməyə verin. Məhkəmə də sənətlərə istinad edir, biz ona görə məhkəməyə müraciət edə bilmirik. Qardaş, bu kənd cəmaatı bu torpaqla dolanır. Əgər bu torpağı da kənd cəmaatına alırlarsa, demək onların çörəyini kəsməkdir. Çünki kənddə yaşayan malqonu saxlaması acından o ayrı kənd cəmaatının gəliri hardandır? Elə şəhət bu torpaq 5-6 nəfərdən ötərdir, elə adam burada elə 6 nəfərin eləsi var ki, 100 min hektaratın əlində yeri var. O da hansı deyib bu cəmaatın torpağıdır. Səhv deyəm, növ gəy cəmaat. Bax, bu cəmaatın torpaqlardır. Bax, bu yerlər hamısı bizim ağzımızın içindədir. Kimlərsə gəlib bunun hamısını götürüb bizim əlimizdən alır. Bu torpaq da olmasa kənd cəmaatı batasdır. Qabağa baxma, indi hər yer 10 sot, 20 sot məhlə yer veriblər. Onda da ev tikdirir, tuvalət tikdirir, bunun da bu qutardır. Və bu malını qoyunu harada saxlasın, iş yerlərdə yoxdur. Gəlsinlər, harada işləsinlər, bu cəmaat balası nəyinə saxlamalıdır? Biz Qaradınaq Söynəllər bir kəndik. Söynəllərin örüşü ayrı, Qaradınaq ayrı. Söynəllərin 60-ı bizdən bir yerdə mal otarır. Yəni bizim örüş ona görə azdır. Biz xahiş edib bizim torpağımız verilsin, bizə malımızı saxlaya bilək, dolana bilək. Qaradınaq Söynəllər. Bura bu örüşə 230 neçə ailə mal qoşur. Hər ailədə də 6 nəfər, 7 nəfər adam var. Gör, bunu hesabda bu nə qədər adam eləyir. Və bunun qaydasına qalınsın ki, bu hər kəsin öz zəhməti özünə də məxsus olmalıdır. Hər kəs öz haqqını tələb eləməlidir. Biz cəmaat da bura yığışmaqda məqsədimiz odur ki, haqqımızı tələb eləyir. Biz gedib yol kəsmirik, devlət əleyhinə çıxmırıq. Haqqımız nədirsə onu bizə düzgün eləsinlər, versinlər. Sakinlər bu barədə Bərdə rayonunun icra başçısı Vidadi İsayevə dəfələrlə bildirsələr də, onlara torpaqların hərrac vasitəsilə satıldığı və maksimum 72 hektar torpaq sahəsi verilə biləcəyi deyilib. Kənd sakinləri isə buna etiraz edərək torpaqların hərrac vasitəsilə satıldığı zaman onlara məlumat verilməli olduğunu bildirirlər. Kənd sakinləri son zamanlarda Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyat axtarış tədbirlərinin Bərdə rayonunda da keçirilməsini tələb edirlər. Qeyd edək ki, son zamanlar məmur özbaşınalığı və icra başçılarının korrupsioner fəaliyyəti Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən aşkarlanaraq barələrində cinayət işi açılır və onlar məsuliyyətə cəlb olunurlar. Bu səbəbdən icra başçıları artıq ehtiyatı əldən verməmək üçün tədbirlər görməyə başlayıblar. Belə ki, mediada son zaman yer alan xəbərlərdən biri də Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayevin ictimai işlərə cəlb olunan vətəndaşların maaş kartlarını onlara izahat yazdıraraq geri qaytardığıdır. Əlavə olaraq başçının Yevlax rayonunda olan villası və Yevlax Bərdə yolunda yerləşən balıq və təgələri diqqəti çəkərək ağıllara digər başçılar kimi rayonun icra başçısını da ənənəvi qaydada aldığı bu ərazilərin aysbergin sadəcə görünən hissəsi olduğu güman edilir.
Mən sizə 72 hektardan artıq yer verə bilmərəm. Mənim buna səlahiyyətim çatmır. O vaxt torbalar xərracə qoyulub, nə ağarıb. Əgər bu xərracə qoyulubsa, bu torbalar cəmaata məxsussa, niyə bizim bundan xəbərimiz yoxdur? Bacı-bacı olsa, bacı torpaqlarımızı qaydar alar verər bizə. Biz də bələdiyyə sədri, sovet sədri, bələdiyyəmiz kimdir biz bilmirik. Hamısı o vaxt özləri yazıb, özləri pozub, özləri xərtəliyib, özləri də peçatı vurub. İndi hər bir sənəd çıxardır ki, bu qanunidir. Mən başa düşə bilmirəm, bu hardan qanun oldu? Əgər qanunla düzdürsə, o xərcə qoyulub satılırsa, ona biz cəmatın da xəbəri olmalıdır. Elə də olay cəmat. Onda bizim də xəbərimiz olmadı, amma bizim ondan xəbərimiz yoxdur. Bugünkü gündə bahçı deyir ki, mən sizə ondan artıq yer verə bilmərəm, mənim ona səlahiyyətim çatmır. Niyə? Niyə çatmır? Sən bu boyda rayonun bahçısı, sən bizə bu boyda 200 neçə, 30 neçə ailədir. Sən bunların torpağını artıra bilmirsən ki, bu cəmat da bundan dolansın. Bu məlum məsələlərə, ölkəmizdə gedən məlum məsələlər var, rüşvət xorluğa, korrupsiyaya qarşı bu məsələlərdən bizdə də olsun, yoxlanılsın, görsün ki, bu torpaqlar nə tər götürülüb, kimin vasitəsindən götürülüb, kim satıb, kimə satıb, nə tər satıb, nəzə bu cəmatın olanı, xalqın malı olanı, bu cəmata düşən malı geri qaytarılmasına bizə kömək edəsin. Şikayətçilər kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin araşdırılmasını və örüş torpaqlarının kənd sakinlərinə verilməsini xahiş edirlər. Möhtəram cənab prezident, sizdən xahiş edirik. Bu kəndçilərin hər yerdə siz tərəfini saxlayırsınız. Bizə də köməkliyə ediniz. Biz nə 190 manat istəmirik, nə heç birini istəyirik. Bizim dediyimiz odur ki, cənab prezident, Mehriban xanım, xahiş edirəm, bizim səsimizə səs verin. Bizə köməkliyə edin, qoy bizim mal örüşümüz genişlənsin. O 48 hektar torpağımızı qaytarsın, versinlər özümüzə. Mənim ayrı sözüm yoxdur. Əhali artıbdır, mal heyvanı artıbdır, 500 qoyunumuz var. Hal-hazırda örüşdə otarılası. 600-700 başda malımız var. Xahiş edirik, bizə köməkdarlıq edəsiniz. Bərdə rayonunun Qaradırnaq kəndinin əhalisinin torpağını geri qaytarasınız. Bizim müraciətimiz budur.